Orxan bana nə təsir? Yaxşısan? Hə, dərs hazırda. Həmişəki kimi. Ay sağ ol. Bu gün də gözəl tema ilə çalsan. Hə. Əvvəlindən başlanmış nədir onlardan ifadə edirsən. Ondan sonra keçsən arxivdən çıxarırsan. Ya Allahın adı. Xalqın bağlarımızın açıqdır. Biz hazırlıq qəbul eləyək. Nəyi bilirsə, tələbələrlə paylaşaq. Öpürəm səni. Sağ olun. Orxan bana, sağ olun. Çox sağ olun.